Əziz dostlar, dəyərli qaxlılar, hamınızı xoş gördük. Bugün yenə Qax rayonundayam. Mart ayının 5-idir Azərbaycanda bədən tərbiyəsi və idman günüdür. Bugün ölkə başçısı cənab İlham Əliyevin 2005-ci ildə imzaladığı müvafiq sərəncamı ilə hər il Azərbaycanda bədən tərbiyəsi və idman günü kimi qeyd olunur. Bilirsiniz ki, Azərbaycan Respublikası bütün dünyada idman ölkəsi kimi, olimpiya ölkəsi kimi tanınır və son illər ərzində Azərbaycanda müxtəlif növ beynəlxalq yarışlar, olimpiya oyunları, Avropa oyunları, Formula 1 və digər nüfuzlu idman yarışları keçirilməkdədir. Bugün Azərbaycanın bütün bölgələrində, bütün şəhər və rayonlarında olimpiya idman kompleksləri, stadionlar inşa edilir və Azərbaycan haqlı olaraq dünyanın idman mərkəzlərindən sayılır. Və bizim doğma elimiz, obamız olan Qax rayonu da dünyada idman mərkəzi kimi sayılır və mən bugün Qaxlı idmançılar barədə də məlumat vermək istəyirəm. Azərbaycan şahmatının korifeylərindən sayılan Aynur Safiyevanın adını çəkmək istəyirəm. Əməkdar bədən tərbiyəsi və idman işçisi, sərbəst güləş üzrə idman ustası, güləş, futbol, yüngül və ağır atletika üzrə respublika yarışlarının qalibi olmuş Vaqif Abbasovun adını qeyd etmək istəyirəm. 7 dəfə Azərbaycan çempionu, 3 dəfə dünya çempionu olan Asif Sayadov, kung-fu idman növü üzrə Azərbaycan çempionu Ömər Balacayevin adını çəkmək istəyirəm. Dəfələrlə Azərbaycan çempionu olmuş bizim dostumuz Zaur İsaqov, ağır atletika üzrə Azərbaycan birincisi olmuş Hədis Hədisov, daha sonra gənc şahmatçımız Xanım Balacayevanın adını çəkmək istəyirəm. Güləş üzrə dəfələrlə beynəlxalq yarışların qalibi olmuş İlham Abidov, daha sonra dünya çempionatlarının qalibi olmuş Ehtiram Dərişov və digər adını çəkə bilmədiyim, hal-hazırda xatirimdə olmayan qaxlı idmançılar var ki, onlar qaxımızın adını bütün Azərbaycanda ucaldır və Azərbaycanımızın adını bütün dünyada yüksəldirlər. Mən bugün mart ayının 5-i məhz bədən tərbiyəsi və idman günündə həmin idmançılarımızı ürəkdən təbrik edirəm. Qaxda böyüyü boya başa çatan, doğulan və qaxımızın adını bütün dünyada ucaldan həmin idmançılara fəxr etdiyimizi bildirmək istəyirəm. Bugün Qaxda idman siyasəti, belə deyək, ləng də olsa aparılmaqdadır. Nəyə görə? Mən biraz bu məsələ ətrafında tənqidi fikirlərimi də səsləndirmək istəyirəm. Çünki əslində tənqid olan yerdə inkişaf var, tərəqqi var. Mən bugün bu stadionda 13 və 16 yaşlı qaxlı qızlardan ibarət qadın futbolunun üzvləri ilə birlikdəyəm və Respublikanın əməkdar məşqçisi Dilarə xanım Əhmədovanın qonağıyıq. Gördüyünüz kimi Dilarə xanımın qızları bugün məşq eləyirlər. Minimum imkanlar, minimum şərtlər daxilində qaxlı qızlar artıq Azərbaycan birinciliyinə doğru mətin addımlarla irəliləyirlər. Çox təəssüflər olsun ki, bu qaxlı qızlar rayonda kifayət qədər zəruri dəstəklə əhatə olunmuyorlar və onlar məcbur olub digər rayonların, konkret desə Qəbələ rayonunun adını daşımağa məcburdurlar və Qəbələ futbol klubu adından çıxış edirlər Azərbaycan yarışlarında. Mən ilk növbədə elə bu qaxlı qızları ürəkdən təbrik edirəm bugünkü bayram günü münasibəti ilə. Onlara uğurlar arzulayıram və inanıram ki, qaxın müvafiq strukturları, konkret olaraq İdman Gənclər İdarəsi, bizim hamımızın böyük hörmət elədiyimiz Əl-Hüsət müəllim bu qaxlı qızlara gözlənilən dəstəyi, köməyi əsirgəməyəcək. Çünki həqiqətən də Azərbaycanda qadın futbolu inkişaf eləməlidir. Bu sahəyə Azərbaycan dövlətinin diqqəti, qayğısı var və bu diqqət qayğı da Qax rayonunda kifayət qədər olduğu təqdirdə inandırım sizi, bu qızlar təkcə Azərbaycanda deyil, bütün dünyada yüksək zirvələri fəth edə biləcəklər. Mən bir daha qaxlı idmançılarımızı ürəkdən təbrik edirəm. Qaxda idman siyasətinə cavabdeh olan bizim ağsaqqallarımızı, məsul şəxslərimizi ürəkdən təbrik edirəm.
Əlövsət müəllimi təbrik edirəm, ona uğurlar arzulayıram tez-tez. Əlövsət müəllimin fəaliyyətini tənqid eləsəm də əslində bizim dostumuzdur, qardaşımızdır. Onu ürəkdən təbrik edirəm. Mustafa müəllim Xasiyevi təbrik edirəm. Əməkdar məşqçimiz Dilarə xanım Əhmədovanı təbrik edirəm. Ümumiyyətlə, Qaxda idmanın inkişafına öz töhfəsini verən bütün insanlarımızı, idmançılarımızı, məşqlərimizi təbrik edirəm. Uğur qazanan idmançılarımızın valideynlərini təbrik edirəm. Azərbaycan idman ölkəsidir, Azərbaycan olimpiya ölkəsidir. Qax rayonu da Azərbaycana öz idmançılarını, krasmeysterlərini, dünya Azərbaycan çempionlarını bəxş eləmiş bir rayondur. Bir daha hamımızı təbrik edirəm, öpür amamızı. Allah qaxımızı qorusun, Allah Azərbaycanımızı qorusun. Allah Azərbaycanın bayrağını bütün beynəlxalq yarışlarda ucaqmağa qismət eləsin. Afqada mənim həm də o cədvəlimizi izləyirəm. Lokomotivlə oyunumuzu izləmişəm. Sonra Dinamo oyuna, sonra Bakı klubları ilə oyunlarımızı izləmişəm. Həqiqətən də belə deyək. Gəlin qızlar bura. Dağlar insanı kimi, dağ insanı kimi çox möhtəşəmdir, maşallah, balaca qızlardır. Amma necə gedir sizin o, bunlar U13, U16-lar mı? Ha, 13-dür. Əsas 13-lər çoxdur, 16-lardan, yəni azdır. 13 komandam da 16-larda da oynuyor, 4 nəfər, yəni icazi var. Necə gedir növbəti yarışlar? Növbəti yarışlarımız biz yeni istirahətdəyik, hal-hazırda istirahətdədir. Siz necədir? Bu il elə bil ki, mənim komandalarımda, deməli aşağı məndə 3 komandadır, digər komandalarda belə azdır. Məsələn, azdır 3 komandayla, yəni məşqçilər məşğul olur. Yəni 13 komandamı keçirdim, yaxşı uşaqları 16-lara. 16-ların yaxşı futbolçuları, qızları keçirmişəm. Yüksək liqada, yəni Qəbələ klubunda oynayır. Ona görə də elə bil ki, nisbətən biraz komandada zəifləmə oldu. Əsas bizə komanda yer yox, mənə lazımdır şəxsi, fərdi uşaqlar milli komandaya, yəni buradan verirsiniz mi milli komandaya? Bəli, vermişik. Yəni milli komanda deyəndə Azərbaycan yarışlarda. Yığma komandasına, siz elə bir federasiya edib, bu federasiyasına. Yəni orada 15 yaşlı komandası da var, 17-lər də var, 19 və bu il çox sevindirici haldır ki, A milli yarandı. A millidə də. A milli, yəni birinci. Birinci, bəli, bu lazım idi bizə. A milli yarandı. İndi A millidə də bizim Qasımova Gülənbə orada və iki futbolçum da Anna Abulaşvili, Lamiyə Qurbanova və ilk uşaq, yəni bunların içində ən balaca bir uşaq, deyək ki, körpək, yəni 2006-cı ildə qadın futbolunun ki, bu idman məktəbindən yarandı. Şoşvili Olya dünya çempionatında oynayıbdır qaxdan. Bu da sevindirici bir haldır ki, yəni hər bir uşağa da mən nümunə olaraq göstərirəm, deyirəm ki, baxın qaxdan ilk dünya çempionatında oynayan iki nömrəli məktəbin şagirdi Olya Şoşvili oldu. Məsələn, bu bizim idman məktəbi təhsil şöbəsinin nəzrindədir. Sağ olsunlar da, rayon rəhbərliyi bacardığı köməklik edir. Siz də sağ olun. Yəni hər zaman diqqətim. Bir uşaqlarıma da sizi təqdim edeyim. Yəni qızlarıma bunu təqdim eləmək lazımdır. Qızlar, siz bilirsiniz ki, bizim 5 nəfər qızımız Şəki Regional Kollecinə daxil oldu. 6 nəfər. Allahdan biri var. Gəl İlahə, gəl bura. Hə, İlahə buradadır. Necə gedir dəftərdə? Bax, Əhməd müəllimin köməkliyi ilə oldu. Həmin qızlar, yəni bu hal-hazırda oxuyurlar.